Tehran hələ utanmaz-utanmaz Bakı-Zəngəzur dəhlizini açaraq Ermənistanla sərhədinin bağlanacağı təqdirdə Azərbaycana hücum edəcəyi mesajını Sepaha bağlı Telegram kanalı yenidən həyasızcasına təhdid kimi yağdırıb. Belə ki, provokativ başlıqlı təhdid paylaşımı edən kanal yazıb. İranın hansı raket bazaları Bakı üçün təhlükəli sayılır? Bakı cürətkarlıq edəcəyi halda Sepahın aerokosmik qüvvələrinə məxsus Təbrizdə yerləşən Esfəhlan adlı iki raket bazası cəmi bir neçə dəqiqə ərzində dəqiq nöqtə vuran ballistik raketlərlə Azərbaycan hərbi hava qüvvələrinə məxsus Kürdəmir və Bakıdakı Nasosnaya bazalarını məhv edə bilər, İran bununla da keçirdiyi hərbi təlimlərin mahiyyəti ilə bildirməyə çalışır. Göründüyü kimi əslində Azərbaycanın gizli düşməni illərdir burnumuzun ucunda İslam adı altında bu xalqın ən həssas məsələlərindən biri olan din amilindən istifadə etməklə öz çirkin, ermənipərəst siyasətini pərdələməyə çalışan elə İrandır. Beləcə İran növbəti dəfə öz mahiyyətini tam şəkildə açıq-aşkar göstərir. Əliyev bəyan etmiş oldu ki, güneydəki soydaşlarımızın üzləşdikləri problemlər Türk dövlətləri təşkilatında qaldıracaq və həll edilməsi istiqamətində çox ciddi addımlar atılacaq. Prezidentin çıxışının ardında bildirdiyi qarşıdakı illərdə biz Türk Dövlətləri Təşkilatı çərçivəsində bu mövzunu taleyin hökmü ilə Türk Dövlətləri Təşkilatının üzvləri olan ölkələrin hüdudlarından kənarda yaşayan qardaşlarımızın hüquqları, təhlükəsizliyi, milli identikliyi məsələlərini çox ciddi müzakirə etməliyik fikirləri bunun anonsu hesab edilə bilər.